Salam, əziz, dəyərlİ izləyicilər. Bu gün sizə Buğa bürcünü təqdim edirəm, əzizlərim. Bax, Buğa bürcündə olanlar bəzilərinizdə sıxıntılar var. Sağlığınızla da əlaqəli sıxıntılar var. Ola bilər ailə içində də belələri sıxıntıları keçirir. Övladınızla övladınızın bəzi problemlərini həll edə biləcəksiniz. Sizə vaxtı kən zərər vermiş, zamanınızı almış. Aranızda biraz incikliq, məsafələr var. Aranızda bir barışıq da ola bilər. Bir dəyişiklik olacaq. Həyatınızda hərəkətdə olacaqsınız. Əlinizə bir kağız gələcəyi ilə bir yola gedəcəksiniz. Sənət, bax, sənət işləri də ola biləcək, gözəl xəbərlər olacaq. Rəqabət olacaq bu həftə sizə qarşı. Amma sizin ətrafınızda sizi sevən, sizə dəstək olan insanlar da var. Maddiyatla da sıxıntılarınız bəzilərinizin var. Ayın 25-ində elə bir sevgi həyatınızda Ya vaşə vaş yaxşıyə doğru gedəcək. Adında bax s hərfi, f hərfi aranızda söhbət olacaq. Bax aranızda ciddi bir söhbət ola biləcək. Bax aranızda gah barışıq, gah küsüllük var elə bir. Artıq çox yorulmusunuz. Bir şeyləri düzəlməyin, düzəlməyi üçün elə bir hərəkət edəcəksiniz. Nə diləyirsinizsə, həyatda nə arzulayırsınızsa, inşallah ki olacaq. Keçmişi unuda bilməyən, hələ də ağlında qalmış birisi var. Amma ağlında olan birlərlər var ki, onunla qarşılaşa bilərsiniz. Həyatınızda birlərlər var, elə bir amma ə, kənardan müdaxilə edənlər, üçüncü şəxsin qarışmağı ola bilər, diqqətli olun. 10 gün içində işlə, işlə ilə əlaqəli həyatınıza təkliflər gələ biləcək həyatınızda və ya ola bilər köhnə iş yerində işdən çıxmısınız, evdəsinizsə işdən çağırıla bilərsiniz köhnə iş yerinizə və ya oradan bir xəbər gələ bilər sizə. Öz sıxıntınızla əlaqəli, yəni sıxıntılarınız var. Öz sıxıntınızla yaxınlarınızı qıra bilərsiniz öz ifadələrinizlə. Təmir işləri olacaq. Bir rəqib var sizə qarşı, sizi qısqanır elə bir sizin öne getməyinizi, yəni irəliyə getməyinizi, yüksəliyə getməyinizi gözü götürmür elə bir. Çalışın bu həftə gözünüz açıq olsun. Çünki arxan, arxanızdan iş görən ola bilər. Birinə qarşı çox peşmançılıq edirsiniz. Önünüzdəki günlərdə elə bir, çünki bu həftənin sonundan sonra çıxır ki, bir evlilik təklifi ola bilər. Çünki iki ailə bir, yəni tanış ola biləcəksinizsiniz. İki ailə tanış olacaq bir-birlərlə. Çalışın bu həftə hər kəsə süs verməyin. Yəni özünüzü, hamı, yəni hamını özünüz kimi bilməyin, əzizlərim. Yəni sizə qarşı pislik edən insanlar var. Onlar ayıqdırlar. 4-5 ayın içində yəni qarşınızda aydınlıqlar olacaq amma gözünüz ayıq olsun. Yəni 4-5 ay biraz e, bəzi sıxıntılarınız var ki, o sıxıntılardan çıxacaqsınız. Maddiatla əlaqəli bəziləriniz aldanmısınız hətta, hətta maddiatla əlaqəli xərcləriniz çox boş yerlərə də getmiş. Gözlədiyiniz xəbər gələcək. Şanslı zamanlarınız ola biləcək. Əlinizdən biraz xərcləriniz çıxa bilər. Hardan tək qalmaq istəyirsiniz, yoxsuzuqlarınız var. Biraz ürəyiniz qırılmış, yaralanmış, üzüntülü olmuşsunuz elə bir. Göz yaşınız da hətta deyərdim olmuş, amma göz yaşınız quru, yəni artıq göz yaşınız yoxdur. Yəni üzləşməniz ola bilər. Qərarlı olacaqsınız. Səyahətlər ola bilərsiniz, istədiyiniz insanla bir neçə saatlıq yola çıxa bilərsiniz. Yeni həyatınızda səhifə açacaqsınız. Həqiqətlər üzə çıxa biləcək öz qərarlarınla yola çıxacaqsınız. Küskünlük varsa bir barış olacaq, keçib gedəcək. Küsküncüllüyü olan aranızda insanla adında s m hərfinə söhbətiniz ola biləcək. 28-də tam rahatlan rahatlanmağa doğru gedəcəksiniz. Keçmişdən gələn birləri əlini uzadaraq əlini əlinizə verəcək. Yəni sizə nə isə bir dəstək olmaq istəyəcək. Biraz rahatsız kimi siz bəziləriniz. Bəlkə də yoldaşı, həyat yoldaşının tərəfindən biraz rahatsızsınız. Onun ailəsi sizin hər işinizə qarışdığına görə biraz rahatsızsınız. Rahatsız, rahatsız hiss edirsiniz. Birilərin xəyalı xaya ilə bir suya düşmüş. Bax inşallah ki yavaş-yavaş yaxşı günləriniz olacaq. Baxın biriləri var, həyat yoldaşınıza Yen yəni, bir qadın çıxdı ki, həyat yoldaşına elə bir hey, nə edirsizsə, nə yaxşılıq edirsinizsə, məsəl var, ayaqdan çıxıb baş, ayaqdan girib başdan çıxıramsa da yenə də razı deyil həyat yoldaşınız. Ona görə artıq yorulmusunuz, önəmli qərarlar vermək istəyirsiniz. Burda bəzilərinizin ticarət e, fəaliyyətləriniz yaxşıya doğru gedəcək, e, təcrübəli insanlarla aranızda çox olacaq ətrafınızda. Bəzilərindən hətta məsləhət verib, məsləhət ala biləcəksiniz. Düzdür, bəzi sərt günləriniz ola bilər, amma keçib gedəcək. Ev dəyişikliyi, iş dəyişikliyi, maddi atla bəzi sarsıntılarınız da ola bilər, diqqətli olun. Çalışın böyük işlərə tam bu həftə girişməyin. Biraz ifadənizdə, yəni dil yarası, ürək qır, çalışın qırmayın. Yəni ifadələriniz biraz sinirli olacaqsınız, əsəbi ola bilərsiniz. Bəlkə də ailə içində, bəlkə də övladınıza, bəlkə də ən yaxınınıza, ən yaxın dostunu da qıra bilərsiniz. Ona görə biraz diqqətli olun işinizi dəyişib güclənəcəksiniz. Çox şeylər ilə ilgilənəcəksiniz, işlər ilə elə bir. Ailə həyatına, evlə əlaqəli qərarlar alacaqsınız. Bəzinizdə sağlamınızla əlaqəli, baş sağlamınıza fikir verin. Qan damar yollarında problem, tıxanma, belə bir şeylər ola bilər. Yəni biraz diqqətli olun bəzilərinizdə. Bax, sağlamınızla əlaqəli, yəni həkim müraciətləri ola bilər. Biriniz də elə bir ki, o qədər yəni həyəcanlı olursunuz, darıxırsınız, sıxılırsınız, hətta digər də psixoloqa da müraciət edən olacaq birləri. Gözəl addımlarla yəni dəqiq qərarlar alaraq addımlar atırsınız. İş yerində də haqq etdiyinizi, yəni haqq etdiklərinizi alaraq qarşındakı insanın sual, yəni verdiyiniz sualların cavabını ala biləcəksiniz. 24-ündə biraz diqqətli olun. Mübahisələr ola bilə bilərlə birlərlə. Kimkisində biri ilə söhbətiniz ola biləcək, bir hesablaşma da ola bilər. İki nəfərdən nə isə öyrənmək istəyirsiniz, həqiqəti bilmək istəyirsiniz, gerçeyi bilmək istəyirsiniz, amma o iki nəfər sizə düz cavab verməyə bilər. Və ya bu iki nəfər yolunuza çıxa bilər, söhbət edə bilərsiniz. İki nəfər arasında qala bilərsiniz. Görüşmələriniz olacaq. Bax, birlər də biraz diqqətli olun, cibinizdə bəlkə də cibinizdə bir ə, rahatsız, yəni bəlkə də cibiniz ə, biraz tikişi açılıb bəlkə də cibinizdən pul düşə bilər. Yəni çox miqdarda olmasa, nə isə pulunuzu itirə bilərsiniz. Biraz diqqətli olun. İtkilərlə əlaqəli bu həftə diqqətli olun. Bir problem yaratmaq istəyən birləri var. Yəni sizə sıxıntı çıxara bilər. Biraz diqqət edin bu həftə. İki qapı açılır, amma biraz qarışıqlıq var beyninizdə. Amma həftə sonu rahatlaşacaqsınız artıq. Sevgi həyatınızda aydınlıqlar olacaq. Düzdür, əngəl etmək istəyənlər var sevgi həyatınıza, amma onların qarşısını ala biləcəksiniz. Məsafə qoyduğunuz, mücadilələr etdiyiniz bəzi insanlar var. Öz çıxarlarını düşünən insanlar. Yəni o şəxslər sizi bu həftə yora bilərlər. Halacağını alacaqsınız, narahat olmayın. Bəzi bu həftədə bəzi dəyişikliklər edə biləcəksiniz. Bir qadın üçün çox çabalayırsınız. Amma onun üzünü görəcəksiniz. Üzünün maskası düşəcək. Onu tam yaxından biləcəksiniz ki, bu insan necədir. Amma heysilənəcəksiniz. Güvənsizliklər yaranacaq sizdə. Bəzi duyğularınızdan uzaqlaşacaqsınız. Amma 25-də çox dəqiq qərarlarınız ola biləcək. Gerçəklərlə üzləşəcəksiniz. ikilikdə qaldığın hal, məsələn, beynin bulanıqlığı olmuş, biraz qarma-qarışı. Bunlar hamısı keçib gedəcək əzizlərim. 27-sində də içinizdə olan acılardan qutarıb sevincli günlərə addım atacaqsınız. Tam qərarlı olacaqsınız. Amma xərclərinizə fikir verin. Bir ödəmələriniz gözünüzdən qaça bilər. Yəni ödəməniz var, amma yadınızdan çıxmış, verməmiş va belə bir ödəmələri ola bilər. 24-də biraz yenə dedim ifadələrinizə e, diqqət edin ki, mübahisələr olmasın. İş axtarırsınızsa, işlə ilə əlaqəli harasa baş vurumsuz, iş axtarırsınız. Bəziləriniz 22, -si, 24, 28-i, yəni işlə ilə əlaqəli sevinciniz ola bilər, sevinə bilərsiniz, yaxşıya doğru gedə bilər. Birləri qapı pəncərəmi yığırsınız, ustasınız, o işlə məşğulsunuz. Yəni çalışın ki, halal e, ruzunun arxasında gedin. Bax, burada kişi fiquru çıxdı. Halal ruzunla nə qədər qazansaz, o qədər də sizə, yəni ilahidən həm qorunma, həm də ruzunuz bərəkətiniz artacaq. Çalışın dualar edin, zikrlər edin. Düzdür, çətinliyiniz var, sıxıntınız var. Çox riskli işə girirsiniz, çox riskli ruzu qazanmaq istəyirsiniz. Düşüncələriniz var. Hərdən o qazancı əldə edə bilmisiniz, sonra fasilə verib yenə istəyirsiniz. Amma diqqətli olun əzizlərim. Niyə diqqətli olun? Yəni diqqətli olmaq budur ki, mən sizə məsləhət görməzdim. Yəni siz nə qədər bu işdən uzaq olsanız, siz üçün fayda ola bilər. Hər halda bəziləriniz e, e, başa düşəcəklər, özünə aiddisə, yəni özü biləcək. Yəni çalışın ki, çalışın ki, yavaş-yavaş uzaqlaşın. Çünki siz üçün bax burada halal e, qazanc yazılıb. Düzdür, bəzi insanı <coughs> özlə istəyirəm. Bəzilərimizə yazılıb ki, ruzunu Durduğum yerdə, oturduğum yerdə ruzu gəlməlidir qapma. Düzdür, hərəkət etməsək, işləməsək hardan gələcək ruzu? Amma bir də sus təklif gəlir, bir iş təklifi gəlir. O iş təklifində də gözəl ruzular var. Gedirəm, ruzumu qazanıram, məsələn. Amma eləsi var ki, ruzusu çox gec gəlir. Yəni təklifi, iş təklifi də çox gec gəlir. Ona görə də oturmayın. Zikirlər edin, dualar edin, hərəkət edin. Yəni oturmayın. Buğa bürcündə olan çox gözəl insansınız. Ürəyiniz saftdı buğa bürcündə olanlar mərhəmətlisiniz biri biraz narahat olanda o qədər safsınız ki öz saflığınızla yəni ki əlinizi uzadırsınız o dəqiqə. Yəni fikir vermirsiniz ki yəni bəlkə də bu insan aldadır. O dəqiqədə inanırsınız. Çox qəşəng gəlir həftəniz. Biraz hiss edə bilərsiniz, biraz ifadələrinizə sakitəm. Amma həftəniz inşallah ki 25-dən sonra yavaş-yavaş yaxşıya doğru, doğru gedəcək sizlər üçün. Narahat olmayın. Ürəyi geniş insanlarsınız. Səbrliyənsiniz çoxunuzda. Ətrafınızda da dostlarınız, yoldaşlarınız, yaxşı insanlar da var. Bəzi istifadəçi edən insanlar da var. Hətta sizə qısqanıb sizə həsrətlə baxan insanlar da var. Bunları hamısını yavaş-yavaş çözərək görəcəksiniz, tanıyacaqsınız. İnşallah ki, o insanlardan da yavaş-yavaş uzaqlaşacaqsınız. Diqqətinizə görə var olun. Sağ olun.